Azersin'in növbəti qalibləri bəlli oldu. Onlardan biri SMS-lə hanı məndə o bəxt yazıb göndərən Nurlan bəydi. Amma alındı da, nəsə bu səfər alındı. Çox şadam, təşəkkür edirəm. Eyvaz və Əyyub bəy əlavə suallara da cavab verdiklərinə görə uduşdan başqa televizorda qazanıblar. Bu oyun çox gözəl keçirilir, səmərəli, düzgün, qanun qaydı ilə mən çox razıyam. Cəmi 2 SMS göndərmişim. Yəqin ki, bütün iştirakçılar avtomobili qazanmaq istəyir. Üçüncü ildir bizim ailədən burada iştirak edən var. Mənim oğlum 2 dəfə uduşa düşüb, bir dəfə maşın olub, bir dəfə 1000 manat keçən olub. Mən də gördüm ki, bu oyun təmiz oyundur. Ümumiyyətlə, əvvəllər bir də şeylə inanmadım. Gördüm ki, çox təmiz oyundur. Burada heç bir başqa söhbət yoxdur. Ona görə mən də qoşuldum. Bu il birinci dəfədir burada iştirak edirəm bu oyunda. İştirakıma görə də Azərsədə təşəkkürümü bildirirəm. Birincidir, oynayırıq. Biz də çox uğurludur. Birinci dəfədir qatılıram. Bakı şəhər sakiniyəm. İştirakçılara uğurlar arzulayıram. Birazdan avtomobil və 1000 manat qalibləri bəlli olacaq. İştirakçılar öz şanslarını sınayırlar və avtomobil qalibi bəlli olur. Avtomobil Ramiz bəyə qismət olur. Beləliklə, kampaniyanın tarixində ilk yaşanır. Çünki Ramiz bəyin oğlu da daha əvvəl kampaniyadan avtomobil qazanmışdı. İnanmırsan? Oturmuşam, ey budur. Oturmuşam rolun arxasında. Televizorda baxarsan onda. Keçən həftələrdə avtomobil qazanmış İbrahim bəyin də evində qonaq olduq. İbrahim bəy sevincini bizimlə bölüşdü. Gördüm, hamı üstümə çəkiliş gəlir, dedi, sevinmirsiniz, bəli maşın üzmüşsünüz. Dedim, bəlkə də zarafatdır. Baxdım, gördüm, həqiqətən də maşın üzmüşəm. Getdi, gördü, maşınla gəlirəm. Onda inandılar, başladılar SMS göndərməyə. İbrahim, biz üzmamışıq axı. Dedim, çalışın, sizdə qismətdir də.